koronavirusun sürətlə yayılan delta ştammı ilə bağlı təhlükə hər gün artır. Artıq dünyanın bir çox ölkələrini cənginə alan yeni ştam demək olar ki, qapımıza dayanıb. Rəsmi olaraq açıqlanmasa da, ekspertlər delta ştammının artıq Azərbaycanda da olduğuna dair rəylər verilir. Bu isə insanları narahat edir. Əhali yenidən avqust ayının sonuna doğru sərt karantinin, SMS icazənin olacağını düşünürlər. Bəs Azərbaycanda delta ştammına yoluxma aşkarlanarsa vəziyyət necə olacaq? Mövzu ilə bağlı pediatr Vaqif Qarayev bildirib ki, delta ştammı daha yoluxdurucu olduğu üçün digərlərindən fərqlənir və bu dövlətin, insanların həyatında ciddi problemlər yaradır. Hazırda ölkəmizdə yoluxma sayı aşağı inib. 3 ay bundan qabaq 32 min aktiv xəstə sayı vardısa, hazırda 800-ə düşüb. Delta ştammının yayıldığı ölkələrin statistikasına baxsaq, yoluxma sayının kifayət qədər yüksək olduğunu görərik. Məsələn, Rusiya və Gürcüstanda statistika yüksək olaraq qalır. Amma bu ölkələrdən aviareyslər açırlar. Digər məsələ, iyulun 1-dən toylara rəsmi olaraq icazə verilib. Güya bu zamana kimi toylar etmirdilərmi? Restoranlarda yüzlərlə insan oturub şənlik edir. O zaman virus yayılmır. Amma toya bu qədər qadağalar, məhdudiyyətlər qoyulur. Bu nədir axı? Yəni, insan restoranda dostları ilə yığışıb şənlik edirsə, orada məhdudiyyət olmayacaq. Amma şənliyin adı toydursa məhdudiyyət olacaq. Bu məntiqə sığmayan şeylərdir. Düşünürəm ki, qonşu yanırsa, biz də evimizi qorumalıyıq. Bu baxımdan yenidən sərt karantinin olması gedişatdan asılıdır. İnsanlar məhdudiyyətlərdən, qapanmalardan bezib. Bu onlara həm fiziki, həm də psixoloji baxımdan böyük zərər vurub. Artıq 2 ildir dərslər normal qaydada keçirilmir. Əgər delta ştammı yayılarsa, məktəblər yanacaqsa, o zaman əlbəttə bağlanmalıdır. Vətəndaş və İnkişaf Partiyasının sədri Əli Əliyev delta ştammının avqustun ikinci yarısından etibarən Azərbaycanda yayılacağını düşünür. Delta ştammının Azərbaycanda yayılacağını istisna etmirəm. Karantin şərtləri yenidən sərtləşdiriləcək. Azərbaycan cəmiyyəti yenidən evdə otuzdurulacaq. Buna əmin ola bilərsiniz. Düşünürəm ki, avqustun ikinci yarısından ştam adıyla bu prosesə başlanılacaq. Əlbəttə ki, bu da insanlar arasında etirazı daha da artıracaq.